Bakıda dəhşətli intihar. Sabunçu rayonu Zabrat qəsəbəsində 15 yaşlı Murad Bayramov özünə qəsd edib. Məlumata görə o intihar etməzdən əvvəl sevdiyi qızla görüşüb, aralarında mübahisə yaranıb və daha sonra cütlüyü ayrılıb. Bildirilir ki, Murad qızla ayrılan zaman özünü öldürəcəyini deyib. Bundan sonra mərhum özünü yaşadığı evdə asaraq intihar edib. Valideynləri xəbər tutanda artıq gec olub. Qeyd edək ki, Murad Bayramov 192 saylı məktəbin 10-cu sinif şagirdi idi. Murad Gil ailədə 3 oğlan uşağıdır. Murad ailənin ikinci övladıdır.